görüşəcəyik. Qızlar, bağışlayın. Mənim daha maraqlı planım var. Nəhayət özümlə baş-başayım. Kənar gözlərdən uzaq. Sevdiyim romantik musiqi. Şam ışıqları öz yerində. Hər şey hazırdır. Bugün də birlikdəyik. Səni çox sevirəm. Bizon, Pink Edition. Sən də özünə hədiyə et. Ən son model tibb avadanlıqları təhsil olunmuş APRO hospitala sağlamlığınızı etibar edə bilərsiniz. Biz deyil, səhhətimiz APRO-nu seçdi. APRO hospital. Bizonun, APRO Hospital'ın, Happy Baby Mağazalar Şəbəkəsinin baş sponsorluğu, Möcüzə Yağları, Bizim Süfrənin, Patron Tumlarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başladı. Qız Atası. Evimizin ışığı gəldi, yaraşığı gəldi. Qaşı qabağı yerlə gedir. Xoş gəldin, ay Vidadi. Xoş gəldin, Nazım. Deyirəm, qızlarımın gözünün qarası gəldi. Kürəkənlərimin atası gəldi. Belə... Nazım, kürəkənləri salmasaydın, laf əl olar. Elə mi? Ay Vidadi, bu... İzamiyyətin nətər keçdi, işin gücün nətər oldu, bir danış görüm. Evə gəlib çatana qədər yaxşı idi. Niyə? Başa düşmədim. Məni gördün, pis oldun. Yox, maşınımı gördün, pis oldun. Maşını var mı? Qazı, maşın nə gündədir? Cızıq, cızıq olub ey. Maşının açarı kimə vermişdin? Mən? Hə. Məni hüşkümə? Sənin gözün açılmadı da. Sadəlöv gəldin, Sadəlöv də gedəcəksin. Qazı, görünür kürəkənlərdən hansısa maşını götürüb, sürüb, cızıq-cızıq eləyib, gətirib atı bura, qoyu bura. Kürəkənlər? Hədə, bəs kim? Əsas oldu ki, gətirib, qoyublar, çıxıb, gedib, aparmayıblar başqa yerə. Ay, Vidadi, elə darsa, bir dəmir parçasına görə, uşaqların xətrinə dəymə. Aparacaqsan, verəcəksən dəmirciyə, takka-tak vuracaq, oradan malyara şap-şup-şup, heç nə, maşın azı. Danışırsan da, Qazı, maşına görə demirəm, ey. İcazəsiz götürüb maşını sürdüyünə görə, indi gör mən o adama nə eləyəcəm. Aa, nə eləyəsin? Sən Müşa, qulaqlarımı belə tərpədə bilərsən? Yo, sən tərpət bəsimizdir. Aaa! Arsız sanı. Daxtəvərlər bilmirəm hansı günlərində gülürlər. Zahirə, aa! Səbirşa! Bu Zahirənin başındakı yaylığı sən ad günündə ona hədiyə eləməmişdin. İtirmişdin bacı, hardan tapdın? Əlikram, görmürsən ki, mən qəm güzsə kədər içindəyəm. Görmürsən kəfsizəm. Demə, demək inən ki, qızılın qiyməti düşüb. Hədi, yox, yastayam mən. Ata, qoy bibi özü desin, mən olam. Uşaq qədər yoxsuz, qoymursuz ağzım açım. Rəhmətli nənə yuxuma girmişdi. Gördüm ki, oturub stolun başında, arxasında çevirib mənə, küsüb. Deyirəm, ay arvad, nə olub, deyir, nə olacaq, bir dəfə hesab vermişsən mən öləndən sonra. Düz deyir, düz deyir, Səbirşa.
İnanırsan bu işdə kimi yemeyi yemirəm, nahar vaxtı. Yiyən kimi yuxu aparır axı. Yatanda ərkin azında gəldi, girdi mənim yuxuma. Özdə həmişə belə bardaş qurardı. Qaydı mənə nədirsə yaxşıdır. Bax danışamıydı, bu tüklərim biz-biz olur. Qaydı ki mənə, ay əlik, ay vicdansız, ay əclar. Gün 2 ildir mən başıma qoymuşam. Bir dəfə mənim adıma ehsan verməmsən sən. Mənə dedi, qaydım dedim, mənə verəcəyəm. Verəcəyəm, bax bu özdə verəcəyəm, yuxuda deyirəm ona ye. İnanırsan? O verəm, bu verəm. Maaşı alan kimi, ona pul, buna al, onun yerinə qoy, o borcu ödər, bu krediti ver. Baxıb gördüm, əlimdə heç nə qalmayıb ki. Aysan da yadımdan çıx. Bəs nə oldu? Deyirdin ki, nənəmi yuxumda görməyim deyə gün orta işdə yatmağı yığışdırmışam. Siz hara getdiniz, çıxdınız, ey? Mən öz nənəmizdən danışmıram. Hə? Qənnadın oğlu nənəsindən danışıram. Ay, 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 nə belə eləyirsən? Yadındadır, yazıq arvası sağ ikən mənə necə çox istəyirdi. İndi istəməsin. Qulaqlara qoş. Üstümə nüşə edirsən, aparsın məni yanına. Hadi yaxşı da. Məndən irağı, Qulağı görəndə, qulağı görəndə, qulağı görəndə. Yaxşı, mənim bəyəm, ərim qəndandan o düz qoş eləmədi, yadında dör. Yazığı sağıkən heç bir görün baxım eləmədim. Heç olmasa bir öləndən sonra ehsanı verim də. Əla, get ehsanı evində ver, qəbul olsun. Ehsanı verməyə verəcəyəm, amma evimdə yox. Zəhləm gedir o qəndadın sifətindən. Bütün qonaqlara da demişəm ki, ehsanı mən qardaşımın evində verəcəyəm. Səhərdən hamıya bir-bir konum atmışam, ey mən. Qardaşın qulaqları indi bab elə dikdi yanacaq. Qardaşın evində yer var, ay Zahirə. Məndən icazı almışsan, cəmatı yığıb tökürsən bura. Gələnlər harada oturacaq, hə? Boynumda. Müsibət səni. Babanın yasında. Yox, sən yox idin o vaxt. Təsəvvür edək ki, gələnlər harada otursa yaxşıdır. Harada? Harada, yer yox idi. Biz çadır qurmadıq pulsuzluqdan. Hələ halvalı necə çalıb qoymuşduqsa piqvin klokun içinə, gələn-gələnə qapıdan verilib yola salırdıq. Heç halvaya şəkər də qatmamışdıq. Mama, səsli fikirəş, heç olmasa mən də eşidim də, nə olub axı? Heç nə demirsən? Nə deyim, nə deyim? Kül olub anonun təpəsinin ortasına. Niyə? Atından icazəsi. Xalagilə ət alıb göndərmisən. Az qarnınızı düşünürsünüz, elə mədənizi düşünürsünüz, yox. Bəs nə? Atozun başını cızılıb. Əsəbi də işlə deyə bilmirəm. Neyəcək? Bəli. Nə olub? Bu qadın başını tutub oturanda, mən o dəqiqə bilirəm ki, o başını tutub oturub. Niyə? Çünki fikirləşir ki, bən əsli olan Çingizin qürurunu əzmədən nə tənirim ona pul verir. Çingiz, gözü aç, qürurunu da hələlik bağla. Mama, nə olub? Papağın maşını cızılıb, bilmirik nə inəyək. Sən cüzmüsən? Mən niyə cüzürəm ki? Yox, mən yox. Dəqiq sən cüzmüsən. Dəqiq mən cüzmüsən. 100%. 100%. Onda görüm onun cüzanın əlləri qurusun. Görürsən. Onu zəlil qalsın. Qalsın. Gözləri pırtlayıb belə olmaz. Dayan, düz deyir. Gözlə də bir dəqiqə. Onun cüzanın ənkəbə... Çırparım təpəmin ortasından yarılar. Ənkəböyü. Çox böyük-böyük danışma, sakit dur. Cüzanı deyirəm, ama... Cüzmüşam! Sən cüzmüsən! Bizi bilmirəm, neyiniyim? Boş ver! Olan şeydir. Adamın başına iş gəlir. Tək elə çıxan ondan çıxsın. Çıxan ondan. Cana gələn mala gəlsin. Mala gələn də cana gəlsin. Fərqi yoxdur. Boş ver. Əsas odur ki, vidadinin cipi cızılsın, amma cibi cırılmasın. Nəzakət! Gördü. Qorxma. Qorxma, gəlir isə elə, qorxma. Hə, Vidadi? Hə, ata! Vidoş? Hə, Vidadi? Nə olub? Nəsə olub? Bu kompüterin kodu nə idi? Bilmirsən ki, mama ilə toy günümüzün tarixi idi. Bilmir mama papa toyumuzu. Bilmirsən, başa düşmədim. Mən öləndən sonra ümumiyyətlə heç belə başlaşımı da tanımaqsam. Çingiz bilir amma bizim toy günümüzü, hə Çingiz? Bəli, fevral ayının 29-u. Hə, özü qəsdən elə seçmişdi ki, 4 ildən bir qeyd eləyək. Amma lan, səbəblə nə əlim əsr, gəl bunu yığ görüm, nə idi bu? Kodun eynir səni, kodun eynir sən bu. Dəyən yığım da. Bir dəqiqə, ehtiyatda olun, orada mənim yeməklə bağlı oyunum var, silib eləyərsən, yavaş ol. Hazır.
kamera görüntüsünde bakacağım, görün maşını icazəsiz kim sürüb, kim aparıb, cızıb. Bu. Böyle. Bu kamera görüntüsüyle ne oldu indi? Niye ben beləliyim? Peşin. Kısmet beləymiş de, hele belə məsləhətiymiş, görünmür. Ay Nazı, fala bakmıram, bir kamera görüntüsüne bakıram. Kısmet nedir? Ha, papa, ustanı yığdım, buyur danış. Bir gör. Çingiz qəşək başı çıxır kompüterdən, o eləyər, usta vaxtı da, camat yatır, bu vaxt usta. Ayşe, bu vaxt adam yatar, yatıb. Müdahidim əlim, o söndürüb, yandırıb, bəlkə düzəldi. Bax. Bir də o ki qaldı mənim ona baxmağıma, o ayrıcə 10 manat lazımdır ki mən ona baxım. Çingiz. Mən onu başına bir çərə taparım. Baxın da, baxın. Bu yerinə, olan da sən xarab eləm. Yaxşı da, yaxşı. Yox, belə qoyun, biləsə qızdırın, bəlkə qızdırsan. Dedim, qoy yerinə, mən ona pul vermişəm. Qızıb. Təzə çıxıb bunu. Aç yoxlayan mı? Ne oldu be, sen bilirdin mi? Çok kıza bile, çok kızanda da işlemiş. Allah diyor, uşak. Ay. Aa, özür istedim, yakınlaşıram şimdi size. Gözellerim. Ne acep sizden? Alik çok əlaya, çok güzel. Xeyirli uğurlu olsun yeni iş yerin. Çok sağ ol, çok sağ ol. İnanırsan ki qanım qaraydı. Ama mağazaya girən andan əhval ruhiyem güzel oldu, üzüm de güldü. Onda belə gülə gülə, təbəssümlə danışqına ne acep səndən durub gəlmişsən? İnanırsan ki gülə gülə danışa bilməyəcəm. Sən getdin, Zahirə yenə başladı. Ne deyir? Öz dediyini deyir. Deyir ki sizin evde ihsanı verməliyəm və salam. Sənin İstanbul verin mən Zahirə. Yandırır məni. Bizim nəsildə beləsi olmayıb. Bu kim oxşadı? Nə bilim kim oxşadı? Sən nə dedin? Heç nə deyəcəm. Dedim ki, başa düş. Bizim evdə ehsan verə bilməzsən. Qənnadın qohumları gəlib bizə başlayacaqlar danışmağa. Özün bilirsən də sözbazdılar. Düz deyirsən, düz deyirsən. Düpbədüz. Yadıva gəlir Zahirənin toyunda. Yo, nə? Qara ox. Sən elə bugün gidiyin sabah yadından çıxır. Yavaş danış ki, toyunda oynayanda nə danışdı qovum əqrəbə? Utanmır, qardaşa bax, bacının toyunda ortalıqdan çıxmır. Ay başımıza dönüm, toyda oynayanlar da, özü də bacının toyunda. Hədə. Yaxşı, yaxşı, nəysə. Bax, mən də ona görə deyirəm ki, Alik, gələcəklər bizə sözbazlar. Yalandan olmayan şey gedib danışacaqlar millətə. Neyi deyirsən, neyi danışacaqlar? Nə bilim, yalandan pərdələrin çirkdir, nə bilim, nəyin çirkdir, ora toz bağlayıb, bura toz. Hər gün pərdə yuyanam mən. Sən mənim canım, yəni nifrini ibi gerək tökəsən, neyini, mən ovqatda dəyişdirdim, bütün mənim əhvalım yiyə. Onda sən mama ilə bacının dediyini düzəltmiş olsaydın, nəticə çıxartmış olsaydın, belə olmazdı. Amma bir tərəfdən də düz deyirsən, Zahirə gələcək. Töküləşəcəklər, bir dənə də molla xamı oturducaqlar yuxarı başda, evin də havası ağır, inan ki, əlimizin də ruhusu gedəcək. Hələ ondan başqa deyir ki, gəlim halvanı sizdə çalım. Sizin kərə yağınız yaxşıdır, bizimki ijoqa verir, mədəmiz qıçqırır, nə bilir. Açıdıcək sənin demişlərini, yağ bir tərəfə ye, mədən o qıçqırması bir yana, mənim ödüm də zəhər bıraxacaq. Nə deyirsən indi, neyini yey? Nə bilir. Nə istirdiniz siz? Sabirşah, sən olan sevgimi sübut eləmək istəyirəm. Gözlərini yun, indi aç. Alik! Çox sağ ol. Çox tatlıdır. Rəngi də çox qəşəndir. Alik, bu rəngdə bir dənə çanta görmüşəm. Mən biz onu pink içəndə, o birisi əlimdə də bu rəngdə nəsə olmalıdır. Sən də elə bəhanə axtarırsan, mənə çanta aldırmağa. O biri əlində də bizon pink olsun. Olsun. Çingiz, ne yenirsən? Tanış aşbaza baxıram. Yeməkləri pişirir, öyrədir necə pişirmək lazım. Sonra o müştərilər tərif eləyir. Baxım, tərif eləyərlər də. Görmürsən ki, həmən aşbaz 100% qarğıdalı yağından əldə edilmiş kərə ləzzətli yeni möcüzə yağında pişirir yeməkləri. Əlbəttə dadlı olacaq. Nə olar, onda sən də o yağla pişir ki, mən də səni tərif eləyim. Tərif elə də. Buyur. Sən gəlin olmadı ne bu evə? Xalqın gəlinləri baldızın qadasını alır. Amma sən məni qardaşından ayırdın. Mən bilərəm bundan sonra səninlə necə danışacağım. Eşitdim ha, səndən nə cəb Zahirənin dediklərinə dillənmədin. Çünki fikrim patronun yeni premium dadında qalıb. O qədər ləzzətlidir ki, baldızın sözünü belə unutdurur. Əla,
Onda mən də patronun premium tumlarından götürərəm. Axşam qənnadla görüşəcəyəm. Zahirə ilə barışdıraraq onları. Qız Atası serialı reklamlardan sonra davam edir. Gəl, gəl, Nazik, gəl. Gəl görüm, ay Çingiz. Gəl görüm, qaynata nə deyir? Nəyə çıxardı bu soyuq havada bizi? Nə? Hə, nə? Nazik, kameranı mən görmürəm, yoxsa doğrudan yoxdur. Deyirəm ki, həyat deyir, həyatda bir qismət. Necə alın yazısı, o da kameranın yazısı. Qismət deyilən bir şey var. Neçə gündür hava küləhlidir, vurur, dağıdır, tökür. Zivəni o gün tökdü, paltar getdi, kamerada oyla bir yerdə getdi. Küləyə paldı. Nazı, kameranı şurupla bağlayıblar, ora. Külək. Əlində atverka gəldi, şurup açdı kameranı, apardı. Eləmi? Görünür kimsə izi yayınlamaq üçün oğurluyub. İcazənizlə mən sizin söhbətinizə müdaxilə etmək istəyirəm. Dir. Nəzakət xanım, Vidadi müəllim, istəmirəm kimisə şərliyəsiniz. Kamera oğurlanmayıb. Bəli. Kameranı mən söküb çıxartmışam oradan. Gördün? Sən dəlisən, sən xəstəsən, sən niyə kameranı söküb aparsın? Nə onu da satdın, sizi nə su içdir, eləmi? Buna bax, buna bax. Yox, yox, ona görə yox. Mən gördüm ki, Vidadi müəllim yoxdur, kamera nəzarətsiz qalıb. Divan oğurlamasınlar deyə çıxartdım, söktüm oradan, saxladım. Mikrob. Çoxdan dedim bir, deyim mikrob. Kamera axşama qədər yerində olsun. Bəlkə deyilə maşını sən sürüb aparıb çızmısan, kameranı da qəstən çıxartmısan. Nazım, bu söhbət tamam mənim başımı çöndərdi. Maşını kim sürübsə, kim cızıbsa, görün ki, mən onun başına nə iş gətirəcəm. Bu da olsa lap pis. Kamera... Nəzəkin xanım? Çingiz halal olsun sənə. Bravo. Beş. Yo, beş üstə gəl. Sən mənim gözümdə ucaldın. Sən belə mənim gözümdə qalxdın. Halaldı sənə mama qurban. Mama, sən məni nətər müdafiə elədin. Bilmirəm sənə necə sağ ol deyim. Ay, Çingiz. Nəzəkin xanım. Siz ağırlı qadınsınız. Biləmi? Ayıb eləyirsiniz. Mən sizin o birisi dişi kürəkəninizdən deyiləmi? Bəli, mən dəyilməsinəm. Bilirəm. Biz ya yaxşılığı edirik, ya etmirik. Bilirəm. Edirik də təmənnasız edirik. Ay, sağ ol. Deyib mən, mənə heç nə lazım deyil. Sağ olunuz, qalsın sizdə. Beşcə manat. Şimala döndürsün səni. Bu kimdir? Gəldi bəxtəvərlər. Keç, balaşma, keç, keç. Gəldi. Mamulya, üzvə nə olub? Nə olub, az üzvə? Heç nə, makyaj az eləmişəm, bəki. Yox, hə, Mamulya. Üzündən zəhrimar tökülür, onu demək istəyir. Mənim üzümdən. Az, zəhrimar, sənin o bibivin padoş üzündən tökülür. Padoş üzündən, bilir, bunda danışına bak. Ağzına gələn danışır. Öz dərdim özümə bəsdə iki cıbbılı gəlib mənə gör nə deyir. Üzündən zəhrimar yağır. Bəsdə nə bəsdə, yığışdırın özünüzü. Mamulya, nə dərdin var, nə olub sənə? Xəbəriz yoxdur. Yox. Az bir qələt deyiləmişəm. Atom maşınını götürdüm, çıxdım sürməyə. Cızıq-cızıq eləmişəm, cızıq-cızıq. Qorxuram nə deyəcəm ona. Mamulya, dərd elədiyin şeyə baxı. Nə var orada onu, mən həll eləyərəm. Sən mi? Bəli. Sən mamanca. Ay, mamacım, ürəkdir. Nətər həll eləyəcəksən, nətər, nətər de görəm. Evdə yod var. Adi, bu tibbi yod. Bəli, yod. Dayan görüm, yodu pambığa belə eləyib, pambığı sürtsəm, o cızıqlar gedəcək, hə? Onu demək istəyirsən? Yox, hə, mamulya. O cızıqların üstünə yodu çəkəcək, sonra da üstünə yara bandı yapışdıracaq.
Gəl izah edeyim, sən başa salıb, mamulya. Evdə məndə əlimdə cızıq olmur. Yodu götürüb vururam, yara bandı da yapışdırıram üstünə. İki gün sonra açıram, nə cızıq var, nə bir şey. Sağalır, gedir. Mama, indi sənin o ağzının üstündə bir cızıq açacaq ki, əbədi sağalmayacaq, danışığına bak. Boyunuzu yerə soğum, keçin içəri, keçin. Hələ belə səhlənkarlıq eləməmişdi. Hələ belə səhlənkarlıq eləməmişdi. Vidadə bilsə ki, maşını mən cızmışam. Nə? Düşəcəm gözündən, ey. Deyirəm yaxşı ki, Vidadəmin boyu çox hündür deyil, ey. Niyə? Hündürdən düşəndə əzilərsin də. Amma qalxmayın, nəzəkət xanım. Mən bir yuxardan düşmə sünas kimi sizə başa sala bilərəm ki, biz adın gözündən çox düşmüşəm, amma mən heçdə olmadım. Üstünə ha. Taxsır sizdə deyil, taxsır o problem, ümumiyyətlə problem sizin geyninizdədir, geyninizdə. Geyimimizi... Gidim sənə giyinməyin də bunu. Hə, geyim demirəm, geyinli. Geyim, yəni toxumunuzda. Toxumunuzda. Bir də bilirsiniz nə var, mən qızlarımla danışıram. Elə bilin ki, burada yoxsuz. Eşdirsiniz, buradasınız qızlar. Bəli. Mamulya, buradasınız deyəndə, mən də buradayam da. Mən də eşitdim. Onda belə çıxır ki, mən sənin qızın sayılıram. Taxsır, taxsır. Bax, bunu, bunu bizə ər kimi tanıdandadır. Ər kimi tanıdanda. Gör, biz kimi elçi getmişik? Sakit durun. Görün, qızlar nə deyir mama. Həmişə bir şey olandı, mama sizi nətər müdafiə edir? Həmişə. Həmişə, düzdür. İndi siz mamanı müdafiə edin. Boynunuza alın ki, yəni ya sən, ya sən, ya üçünüzdən biri. Deyin ki, ata, maşını mən cızmışam. Onlarsa, yaxşı, nə, nə? Biri alsın boynuna da. Mama, mən alıram. Mən alıram. Mən evin böyük qızı kimi bu şərəfə nail olmaq istəyirəm. Eləmi? Maşını mən cızmışam, söhbət qutardı. Atası istəməyəcək. Mama, ona inanmayın, yalandan deyir. Papağın görən kimi geri çəkiləcək. Mən öz üstümə alaram. Eləmi? Halal olsun sizə. Halaldır. Nətər sevindirdi, nətər gururlandım. Halal olsun. Mamasının ürəkləri. Mamulya! Can! Mamulya, sən narahat olma. Mən özüm boynumu alacaq. Yadında da papulyan köynəyini ütləyəndə yandırmışdın. Sonra attın üstümə. Bax, mamulya, onda mən 5 yaşım var idi. Papulya səni danlamasın deyə mən öz boynumu aldım. Yəni, demək istəyirəm ki, o vaxtdan təcrübəm var. Səni elə o vaxtlarda qalaydın. Heç böyüməyəydin. Az eləsə, elə 5 yaşında ağlındadır da. 5 gün danladı atın məni ki, hər gün dedi ki, başıma vurdu ki, isti ütünü nəyə uşağı dərdə verir. A, sən sus, sus. Ümumiyyətlə, bu işdə yoxsan, valla, yoxsan. İndüski kino açıblar mənim üçün. Dı-dı-dı-dı-dı, uşaq vaxtı belə oldum. Atam belə dedi, anam belə dedi. Gətəyə, gətəyə. Dur, keçə, xəbə. Oğlum. Keç, də, keçə, tərəşə. Keç, keç, xəbə. Keç, keç. Ağıllısan, çox ağıllısan. Bu adam xeyrxahlıq eləyir. Mən şərəf bilirəm özümə ki, boynumu alaram ki, cızmışam. Pulsuz da adam şərəfini satar. Bax, şərəfdir, vicdandır, sonra nə bilim, hörmətdir, izzətdir. Pulsuz bu kəlmələri öz dilindən unut, çıxar. İndi sən mənə məsləhət verirsən? Niyə də yox? Çingiz, mən səndən necə örnək alım ki, sən hər dəfə atamı şantaj edib ondan pul alırsan ki, şəxsiyyət vəsiqəmdən atamın adını siləcəm, sənin atamın adını yazacaq. Düz eləmirəm ki. Deyir ki, yazdırma, mən də deyirəm ki, yazdırmamam üçün sən mənə mənəvi zərəri ödəmək üçün pul verməlisən ki, mən canım ora yazmayım, deyirəm.
Bunu nə məsləhət görürsən? Heç nə, mən onda gidib öz boynumu alım. Deyim, mən cizmişəm, amma bir şərtlə ki, orada mən qazancım olsun, mənə pul versinlər. Bax, onu danışmaq lazımdır. Pul versə boynumu alırsan? Alıram. Nə yaxşı, mamanın da canı qutarır. Qutarar canım. Gör, deyinirsən də. Görüm. Onda get papa ilə danış. Danışım, amma əvvəlcə razılaşaq, sonra heç kimi işlə demə, eşitdin? Yaxşı. Tamam, getdim. Səni yola salım. Mən deyək kimi deyərsin. Mən o deyərsin. Mənim gözəl anam, anaların sultanı, gözəllər gözəli anam. Ha. Baş tacımız. Aslı yaxşı, keş görə nə deyirsən? Baş tacımız. Ay mama, mən fikirləşdim ki, bax mənim gözəllər gözəli bacım, bacıların sultanı. Qala-qala mənə nə düşür ki, mən öz üstümə götürüm. Ayıb olaraq böyük bacımdır. Bax, səni deyir. Mən deyir. İşin düşəndən düşənə sultan oluram. İşin düşməyəndə qulluqçu kimi çay gətirdirsən. Yaxşı, qoy görək bu, nə oldu bu birdən-birə belə yapdı, durdu belə bir qənaətə gəldi. Nə baş verdi, hə? Biraz özüm fikirləşdim açığı. Biraz da sağ olsun İlqar məsləhət verdi. Nə deyir? Aa, bax, gör bu bədbəxt kimdən məsləhət alır? Az, bundan adam məsləhət alar. Vay, nə zəkatır. Mən bəyən məsləhəti satıram ki, o alsın. Ay, sağ ol, nəzakət durar, səni ağlar günə qoyar, gözüm görməsin bu hirsli vaxtımda. Dur, mama. Hə? Elə, dur, özüm gedirəm. Aparma, mama. Mən apararam. Sən sus, sən sus. Mama. İlqar. Gözüm görməsin. İlqar. Aç, aç özün. Mama, getməsin də. Sus. Taxsır bundadır, taxsır bundadır. Maykalarını itiliyib, az kisiyənin qız başı var. Düz deyirsən. Mayka ötməyənimə bax. Düz deyirsən. Təxsir ona ər deyib ayaqqabısını mazlayandadır. Al, sən də sakit dur. Mazlayandadır. Mazlama bu da mənim üçün, mazlama. Mama indi xahiş eləmirəm, mama səndən... Sənə əmr eləyir, əmr eləyirəm ki... At ola, deyəcəksən ki, mən eləmişəm, mən cızmışam. Bəsdirin də, hər zibilinizin üstünü ört bastır edirəm. Bir yəfə də mamanı ört bastır edin də. Mama... Sən məni dünyaya gətirənsən. Baş düşəydin. Sən anamsan, müqəddəssən, sənin sözün qanundur. Amma sən məni Çingizə ərə verəndə dedin ki... Nə dedim? Dedin ki, bugündən sənin atan da anan da Çingizdir. Elə dedim. Ərvin sözündən çıxma dedim. Elə dedim. Demədin. İndi mən də sənin sözündən çıxmıram, ona görə də sənin sözündən çıxmadığıma görə də Çingizin sözündən çıxmıram. Çingiz dedi ki, qətiyyən boynuva alma. Sən bu evdən çıxacaqsan indi. Bildin nə var? Bu evdən çıxacaqsan, ki sənin də başına, ki sənin də qız başına. O birisi heç, hüştürüm pəri. Deyən səbişi yıxacaq, maması qurban. Ən yaxşı səbiş deyilə. Hə, səbiş yaxşı. Qız atası. Hə, başlayım. Eləmi? Yaxşıdır hər şey. Hə. Hal-hazırda biz Apro Hospitalındayıq. Bizim yüksək təhsilli peşəkar həkim heyətimiz var. Hospitalımızda həm ambulator, həm də stasionar tibbi xidmət mövcuddur. Bir sözlə, biz deyil, səhhətimiz Apronu seçir. Ay, vidadi nətər danışdım. Sağ ol, Enazı. Apro Hospitalı elə ən yaxşı sən təqdim elədin. Sən verəcəm. Qız atası. Alik, Happy Baby çox gözəl mağazadır. Özdə bütün məhsullar brenddir. Sən hələ bu uşaq arabalarına bax. İtaliya, Almanya, Amerika ümumilikdə 18 fərqli ölkənin brend məhsulları var. Özü də indi Annex M-Type model uşaq arabalarına 15% indirim var. Çox gözəl, deyirəm, hədiyə almaq üçün də əla fürsətdir. İkinci uşağımız olsaydı, sən məni Happy Baby-də uşağımızı sevindirərdi. Nərmiş, salata xama qat, mən xama ilə xoşlayıram. Yox, bacışka, mayonez qat, mən mayonez xoşlayıram. Narahat olmayın qızlar, mən salatı, həm xamanı, həm də mayonezi sevənlərin əvəzsiz seçimi olan bizim süfrənin xama dadlı mayonezi ilə hazırlayıram. Yəni ki, hər ikiniz nəzərə alındınız. Sağ olsun bizim süfrə, hamımızı dişinir. Nərmiş, nə gözəl süfrələrdir. Ay, Nərmiş, bu süfrəni hardan almışsan, de biz də Allahda yenil üçün.
Sağ olsun Suzani Bakı Tekstil. Bizim süfrələr hamısı oradandır. Suzani Bakı Tekstildə hər zövqə uyğun, müxtəlif rəngdə, gözə gəlimli nə istəsəz tapa bilərsiniz. Onda mən də gedəcəm Suzaniyə, mütləq şəkildə bu süfrələrdən əl qaldırmalıyam. Onda iki dənə aldırarsan, birini də baldıska için. Qız Atası serialı reklamlardan sonra davam edir. Başa düşdüm, narahat olma. Öpürəm mən də səni. Oldu. Yaxşı, yaxşı. Davay. Sən ki, belə Naska ilə belə xoş-xoş mehriban danışırsan, ha. Ürəyim dağa dönür də. Nə deyirdi? Heç nə, deyir ki, papa maşını icazəsiz götürüb, cızıb maşını. Onu danışır, hə. Vay, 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 vay. Nə olacaq indi məsələnin axırı? Heç nə, nə olacaq ki? Mən dedim ki, problem yoxdur. Mən boynuma götürərəm, qızını döyürəm səni. Papa da mənə heç nə deməz onsuz da. Nə danışırsan, ay qız, başıma hava gəlib. Aa, zaman eşidər indi məni. Boynuma niyə götürür? Sən neynəmsən, ay qız? Aa, nə olsun atondu, çiy süd əmib. Deyəcək kim elib, deyəcəksən mənim. Deyəcək ki, ərin düzəltdirsin. Qalacaq mənim boynuma. Tez yığan ova, tez elə. Yox, yox, mən mamaya yığan döyürəm. Tez elə. Mən mamaya yığan döyürəm. Necə yığan döyürəm? Onda gedək qapısına. Gəl mən heç ara getmirəm, vəssalam. Necə heç ara getmirəm? Dedim ki, getmirəm. Vso. Heç getmə ginə. Deyərəm bacım Zahirəyə. Bəs bacı, qardaşa nə gün də lazımdır? Ona baxın, necə vızar edib getdiyi. Maşını deyir, mən cızmışam. Bir daha dətəm. Çiniz. Həl. Əlindəki bazarlıq siyahısıdırsa, bir qəpik də verən öyrə. Verən döyəcək bir içəm. Kim dedik sənə bazarlıq siyahısıdır? Burada sənin maşınını cızan adamın adı var, şübhəli şəxsin. Ha, yoxşu. Bəli. Hoş görün, hoş görün, kimdir o? 5 manat ver, açılsın. Çin, sən də, sən də. Hala, hala, tezlaş görüm. Göstər görüm. Buyurun. Həb, tüy aç. Bir dənə 5 manat verin, məsəl ki, bu tüyəm açılsın. Çiniz yordun, iyi məni. Hala görüm, hala görüm. Hala, hala. İş görmüşəm. Hala, bax, bu 5, bax, bu da o. Bəli. Tezlaş görüm. Darıxmayın. Deməli belə, Vidadi müəllim. Apardığım o tədqiqatlardan sonra qərara gəldim. Tez dilə. Bu da şübhəli şəxslərin siyahısı. Çiniz? Bəli. Bu nə də? Evdəki adamların hamısının adını yazmışsan ki, bura. Bəli, mən bu maşının cızılmasında hər kəsdən şübhələnirəm. Deyibən, bir dənə sərf olub orada. Mən o səhvimi düzəldim. Bax, bu insan tərtəmiz, gül kimi insandır. Bu insan orada ola bilməkdir. Bu kim idi? Çingiz? Bəli, Çingiz orada yox idi. İkinci şübhələndiyim şəxs Nazoşdu. Nəzakət? Yox. Sənin nəvən Nazoş. Çingiz, kağızı götür. Götürdüm. Qatda. Qatdadım. Qoy cibinə. Hədi, çıx bayraq. Şübhəli tapıb mənə. Mikrob. Özüdür. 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 Şakruq. Bəli. Şakruq. Bəli. Qan eləyirik. Eləyirik. Bildiyin qan. Bəli. Aşvara. Gözəl, bir dənə həyəcanlı, istiqanlı. Mahnı. Getdi. Klipi mənli idi. Siz mahnını oxuyun. Verin mahnını. Rezik. Motor. Hindi kali dilika, hindi kali dilika, hindi bali hindi kali dilika. Ver nazı, ver nazı. Hindi kali ho, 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 ho. Ver, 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 nazı ver. Dayan, nazı mənim, nəzakət, nə istəyirsən? Xoş oldu, xoş oldu. Xanımı plaşa kim bıraxıb? Bilmirəm. Xanımı kim bıraxıb? Yaxşı, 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 tez, tez, tez. Sən kimin evində kim bıraxıb deyirsən? Sus, okey, okey, okey. Səbəbə, bu nə haqqadır? Bu kimdir? Bunlar kimdir? Sus, sus, sus. Sakit ha, yumə ağzını. Bu nə deyir? Bu nə danışır? Bunlar kimdir? Bu nədir belə? Bu nə haqqadır evin ortasında? Mamul, əsəbləşmə. Sən demədin ki, ya, hind kinosu çəkin. Aa, mən də fikir. Ha, sən dedin, bayaqlar demədin, Mamul. Mən də fikirləşdim ki, elə öz biznesimi kino sahəsində qurum. Mən də məşhur bir aktrisa olub. Sonra da təmtarağımdan Balaşkamdan boşanım. Başı işləmirəm. Mamulya, əsəbləşmə. Görürəm, sən kino sahəsində yad bir insansan. Gəl bizim setlə səni tanış eləyim. Bax, Mamulya, bu Amit dadır, Amin. Amindir. Səs rejissorumuzdur, o quruşçu rejissordur. Bax, o bizim qrim eləyən ustamızdır. Bıra xlapşıqa vurandı. Deyirəm, bəlkə sənə bir dənə o... Mənə bax, Zita Gita var, onun kimi bir film çəkək. Saxla. Mamulya!
Ay Mamulə, sən bizim səs rejissorumuzu tanıyırsan? Kimi bunu? Hə. Bu qırmızı pəncərini. Hə. Mən sənə bilmə belə xatırlayıram, amma tam belə şey deyə bilmədim. Ay Mamulə, onu bütün Azərbaycan tanıyır. Mamulə, gördüm. Mənə bax, Mamulə. Gözün həmişə elə aparır, Mamulə. Mənə bax, gördüm. Sən deyən adam deyil, narahat olma. Bu bir sən kimdir? Bizim həm də sürücümüzdür. İşləri aparır, gətirir. Biraz hörmətmə eləyin, bunu aparım, gətirməyim. Bir dəqiqə dayan, bir dəqiqə dayan. Sabah, ver onu. Bizim bu evin gizli kamerası bu gədədə neyinir? Nə qarır bu? Mamulə. Başa düşmədim. Bu kamera bunda neyinir? Mamulə, bunu mənə Çina verib də. Dedi ki, sən film çəkmirsən, bunu gizli çək ki, hələ film çıxana qədər kimsə bilməsin də. Hə. Gizli film. Gizli. Bəli. Səbuhi. Can Mamulə. Nəzakət səni. Hə, məni. Elə günə qoyacaq ki, indi. Hə. Elə itəcəksən ki. Hə. Zaur Baxşəliyev bir il axtarsa səni tapmayacaq. Elə eləmə. Sən məni dolamısan. Vidada ta gözün aydın olsun. Maşını cızan şəxsi tapmışam. Buyurun. Kimdir? Deyə bu uşaq. Görmürsən uşaq. Bu uşaq maşını sürə bilir. Bəli, bilirəm. Maşını sən cızmışam, bala? Hə, atanın maşını cızmışam. Bəli. Yox, ata deyərkən o nəyi nəzərdə tutur? Açıqlama vermək istəyirəm. Mən uşağı başa saldım ki, biz hamımız vidadi müəllimə sevgidən, hörmətdən ata deyibən müraciət edirik. Çingiz, bəli. İndi o uşaqdır. Bəli, uşaqdır. Olub da indi bir şey. Deyirəm, indi o uşaqdır, onu başa düşdük. Başa düşdük. Amma sən konkret uşaqlıq eləyirsən. Aya, get. Gedim. Mənim maşını cızanı tapanda gələrsən, get. Gedirəm. Mənim iqruşkam nə oldu? Mənim iqruşkam nə oldu, nə oldu? Mən sənə oyuncaq söz vermişdim, iqruşka yox bu birincisi. İkincisi dedim ki, səhv bıraksan, bu kişi simişdir, heç nə verməyəcək. Sən belə, sən get görün, mən nəyin edirəm. Vidadi müəllim, əslində potensial o maşını cızan adam kimdir, mən bilirəm. Sadəcə bunu axıra saxlamışdım ki, sonda açıqlayayım sizə. Kimdir? Siz! Siz öz maşınınızı siləndə cızmısınız, indi onun bunun üstünə şəl atırsınız deyibən. Mən bu məsələni heç vaxt belə qoymayacaq. Nə giyirsən, cəmat otur, çıx bayraq, qışqırtma məni. Naska! Naska! Kürəkənin gəlib, çıx qarşımıza qarşıla bizi. Özdə sevimli bacısı ilə. Harada qaldın, nazı? İşitmirik, naz. Gəldim də, bu göyə hara baxırsan? Burada qapı orada deyil, pencərədən uçmayacaq ki. Qardasan. Xoş gəlmişsin. Nə oldu? Mən həmişə palaşqaları öyrəşmişəm, cüt-cüt gəlsinlər. Siz həmişə belə trio gəlirsiniz. Bir dəftə, kamanda. Bəs o tar ustası, tar ifaçısı Səbinə hardadır? Tar ifaçısının tarının simləri kökdən düşüb. Sən mənim canım, nə olub? Naska, məndən eşitmiş olma. Qızım dedi ki, mən o maşın məsələsini boynuma götürmürəm. Mənlik deyil. Elə demədi. Dedi, mən gələ bilmirəm, utanıram. Ged mənim adımdan anama özündür. Bizə durub gəlmişik. Hə, nə olar, nə olar? Elə... Maskad onu beynində sildi. Bir dənə quş qoydu səbişə. Yadımda saxla ya. Bax, deyəcəm, anon sənin üçün belə dedi. Sənə də bir quş. Yadımdan çıxar bir ya. Bilirəm, elə 200-də atdan-atdana bu sözü deməyə gəlmişdi. Bunu zəng eləyib yərdiniz. Yox, nəzakət, sən məsələn. Nə oldu üzvə? Mənə? Hə, nə oldu? Belə bir eləyirsən axı. Sən elə dün axı, elə bir üzün atır. Yox, mən sənə deyirəm, nə olub belə bir... Yox, soyuqdur mənə, zahirə soyuqdur. Ona görə soyuqdan belə titrədirəm. Nə, bir deyən, qoy dərdimizi deyək. Qoy dərdimizi deyək. Deməli, nəzakət. Mən qəyənadın nənəsinə ehsan verməliyəm. Dürdə, Allah rəhmət eləsin. Necə Allah rəhmət eləsin? Mənim ölənlərim öləcə ki, ölübə bir qəbristanlığa, dala qayıtmayıblar. Mən biri üçün ehsan verməmişəm. Durub qəyənadın nənəsi üçün mən ehsan verəcəyəm, ay Nəzika. Yenə deyirik, yenə deyirik. Mən başım çıxmır, qardaş nə günə lazımdır, ay nəzakət. Mən də deyirəm ki, o ehsanı qardaşımın evində verim də. Nə olar ki? Arvadı Səbişa, sənin qızın da.
daş atır, başını tutur ki yox ki yox, bu evde hesab verilə bilməz. Əsas Səbişa deyil, əsas qardaşdır, evin kişisidir. Səbişa nəkar edir ki? Yox, qızın da istəmir, bax belə sənin oğul əvəzi kürəkənin də yox deyir. Nöşün, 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 ona görə ki mənim evim, biləsən sən də zahirə yenə deyirəm eşitkidən, nə xeyr işər evi deyil, nə mərasim zarı deyil, nə də mən burada burdan çadır... Qoş eşidirik. Cəhənnəm eşitsin. Eşidirlər, divar divarı eşidirik. Keçin evə. Hə, yaxşı, keçin evə. Naska sizə qəşək ideyalar verəcək. Keçkinə. Ancaq Naska bunu həll eləyə bilər. Ancaq Naska. Ölənlərim üçün ağlamamışam. Qaynadın nənəsi üçün ağlayacağım. Ülüb cəhənnəm, ülüb qaradı ki. Çingiz düz deyirəm, hər gün bir dənə gəlin saçıb bəzəsəm, heç əlavə işə ehtiyac qalmaz. Mən işi düz qura bilsəm, başın hər tükündə pul var. Amma yaxşı fikirləşmək lazımdır. Harada oturmayın, Naska. Otur, harada otur, çıxı qucağımda oturmayın. O kimdir? Əsri, soyuqdan. Azizlər hamımıza gətirər. Sağ ol, özün üçün götürmüşdün. Eyb yox, sən sonra özüvə gətirərsən. Sümüyüməcə donmuşam. Nöşü, nöşü donub bu. Kibirdən gəlir, elə bilir. İsti evdən çıxmışsan, isti maşında oturub, isti evə gəlmişsən də. Harada donub. Yox, yox, bilmədiyi bir danışırsan axı sən, təhminəm. Maşın soyuq idi. Maşında peçi yandıranda benzin yiyir axı. Ona görə, səndə də vardı ay zahirə. Evdən çıxanda sənə dedim ki, əynivi qalın kinginlə. Maşın soyuqdur, baxmırız. Nöşü yandırmırdın peçi. Canından artıqdır. Görmə aparacaqsan benzini. Hey! 41-45. Heç yaxşı olmadı, başladı. Az çıxardın avtomatlarınızı, çapın. Qırın bir-birinizi. Danışdılar. Mən sənin bu qızımın sözlərini udumaqdan axada zob gətirəcəyəm. Nə vermirsən, Allah bilmirsən məndən, ay təhminə. Mən can deyirəm, sən zəqqum deyirsən. Mən can deyirəm, sən zəhər deyirsən. Deyirəm canıva qıyda bacun deyə. Bir sakit olun da, bir böyük var, bir kiçik var, bir özünüzü yığışdı təhminə. Yaxşı. Sən də o şey kimi nə yenə nərildirsən, nə olur? Bir də gəlmişik problemimizi həll eləməyə, bir eşidin. Danış. Bir böyük kiçik sözünü eşidin. Buyur. Gör, nə deyirəm, bax, sən də qərdəşisən onun, eşid. Zahirə, bilirsək ki, Vidadə müəllim sənin xətrini nə qədər istəyir. Can, can, can. Qızlarından artıq istəyir ki, əski istəmir. Danışma. Gör, nə deyirəm. Deyirəm ki, Alik... Can. Bu maşın məsələsi ki var, qoy Zahirə boynuna götürsün ki, güya o maşını götürüb, sürüb, cızıb, hə, yəni bir daş altda, bir daş üstə boynuna götür ki, sənə Vidadi heç nə deməyəcək, amma mənə deyəcək. Ay, nəzə maşını sürə bilmirəm ki, qurban olum sənə. Ay, lap yaxşı da, sürə bilmirsə, ona görə sürtmüsən, bəhanə var. Ay, yox, hey, sürəsi olsaydım, sürtməzdim ki, birbaşa maşını belini sındırmış olardım. Nə bilirsən, maşını sürə bilirsən, sürə bilmirsən, ay Zahirə. Zahirə. Hacım. Atalar necə deyib? Deyir, əl-əli yuyar, əl də qaydar üzü yuyar. Sən boynuna al o maşın məsələsini. Mən də bu ev eşiyi sənə bağışlayım. Nə qədə istəyirsə insan ver, nə qədə istəyirsən bütün kəndi nəsli yığ bura. Özün üçün kef elə. Razısan? Mən nə deyə bilərəm sənə qurban olum? Mən Əlikramı da həmişə deyirəm ki, bütün məsələləri ancaq həll eləyər. Maska. Ona nəşə oturmuşuq? Belə eləyək. Bu kresloları, divanı götürürük ortadan. Bir dənə dəyərimiz stol gətirib qoyuruq ortalığa. Gələn qonaqlar belə stol ətrafında otursunlar bir-birini yaxşı görmək üçün. Niyə? Ehsan verirsən, yoxsa mafiya oynayırsan? Hamı gözün yumsun, mafiya gözün açsın. Azdır, bəsdir, az. Don Carleona mafiya başçısı. Yıxışdırma sən hanı, yıxışdır. Necə ürəyən istəyir, elə deyiləyəcək. Sən o işlərə baş qoşma. Əsas odur ki, süfrənin yaraşığıdır. Qəşək çay dəmləyirsən. Halva. Halva. Mama. Halvanı Alik çalsın da, ölürəm də Alikin umaç halvası üçün. Tizdir, tizdir. Eləyərəm, eləyərəm. Naska. Hay can. Qozun var. Nəyim? Qozun. İlim günüm vaxtı qoz hardan tapım sənə? Eyv, eyv. Halvaya ki, o qozu xırda-xırda vurur sana, dişin arasında bir xırçıl deyir, gəl görəsən, aləm deyim. Hə, adi umaç halvası elə. Olar, olar. Qəşək qəşək üzdə belə pıqqıldasın, belə. Çıqın tavon var. Bilmirəm.
Ha, Çingiz, gəl, gəl, yaxşı gəlmişsən. Gel, köməklə bu kameranı quraşdıraq. Görürsünüz, hamınızın işi məndən keçir deyibə. Problem deyil, ölməmişəm, köməkləyəm. Deyilə, deyilə. Bir dəqiqə, qoy qollarımı çirməliyim qəşəksənə. Kiməli belə? Hə. Getir. Deyəm bir dəqiqə. Yapışır divara. Ay, sağ ol, bir dəqiqə sağa çək. Sağa, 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 sağa çək. Yok yok, sağa deyirəm, sola çekme, sağa çek. Aysa yukarı kaldır. Burası soldu. Yok, yukarı kaldır görüm. Yukarı, Aysa indi sağa çek. İndi sağa çek, bu tarafa getir. Biraz başını vur. Öz başı yok, hey, kameranın başını yer. Yaman kömeyledin ha. İlgar. Dayan görüm, mani olma. Bunu şey yıksın. İlgar, hemen seni yerde aktarırdım, göğde taptım. Bu defa göğde taptız. Gelen sefer sarıda, kırmızıda, yaşılda taparsın. Sənət çekmedin de bu güngürlüğünden. Sənə bu qədər ağır söz deyildi, sən yenə ağırlaşmadın da. Ay bir adam, bu ağır söz nə tər olur ki? Hərflərin sayı çoxaldıqca söz ağırlaşır. Yaxşı da bir adamı, nə olar, bağışla da mən, nə olar. Qalım evdə yaşayayım da, nə olar, xahiş edirəm. Sən harada yaşayırsan yaşa, sənin yaşayışın yaşayış deyil. Gəl, çıx bayra. Kameran. Hə, çıx bura, çıx görür. Heyfey, bu cür Çinanın görünətən düşük bir... Bacanağı var. Evden çıkarıp da pul aldı bununla. Ben olsam şimdi pul alıp çıkmıştım evden. Pulsuz gelir. Cengiz. Beni. Ala bunu düz koş hele. Ne tür çöymüşsen hele de belki diğerini. Düz koş edeyim de. Niye ki? Alo? Salam aleyküm. Kenan evimdir. Evet kardeş, ne var ne yok. Bir sesin tekrar gelir iş yani. Diyesen şifagatta sen. Onu da çok vaktimi almayacağım seni. Demeli böyle. Eşittim ki rejissör olmak istiyorsunuz. Çok hoşuma geldi. Mende geçen kamera var. Bəli, bəli. Eladır, təzədir. Üstünlükleri çoxdur. Üstünlüklerden biri budur ki, ağ rəngdədir. Ağ rəngdədir. İkinci üstünlük budur ki, əzilməyib, cızılmayıb. Bez kraskadı rahat şəkildə çox az işlənmiş, yanında da söyüş sevilməyib, deyəsən. Sənin qadaları alaram mən elə vidadicim. Deyir, yaxşı adam sözünün üstünə gəlib çıxar. Elə bayaq səndən danışırdıq, sən de... Başa düşmədim, məndə nə danışırdıq? Şeydə, maşından danışırdıq. Vida dedi, məli, mən də hər şey açıq sənə deyim ki, maşın məsələsi... Nazır, özünü yorma. Niyə? Mən qonşunun kamerasına baxdım, bilirəm maşını kim sürüb. Bax, cızıb. Göründü orada kimi cızı... Bəs, ah, kim... Ne, Vidadicim, kim demedi axı? Bax, bax, yaxşı ki, mən demedim, boynumu almadım, bax. Yoxsa bir abur olacaqdım kişinin yanında, yalancı çıxacaqdım. Demə, demə, demə. Özdə sənin kimi saf, heç vaxt yalan danışmayan birinin indi yalan danışmağı bir abırçılıq olardı. Baba, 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 fikir ver, baba, qazan qaynadır, yenə bak, kızıma fikir ver, yenə bak. Kişi gəlib, yenə susmur, Sakit durun. Ben yaxşı dedin kişi gəlib, elə mən də qalxım onun bir könlünü alım, bir ağzını arayım, görüm nə məsələdir. Nasıl, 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 nasıl? Biz ehsan necə olsun? Zahirə, mən bu məsələri çox açıb ağartmaq istəmədim, amma day məqamıdır deyirəm. O vaxtı qənnat gel, sənə elçi gəlmək istəyəndə, həmin o indi ki ehsan vermək istədiyin nənə var idi, Allah rəhmət eləsin. O nənə səni almaq istəmirdi. Biləsən, ası nədə, elə bunun bığısı var. Və qulağımla eşitdim ki, dedi ki, Zahirə nə? Ümumiyyətlə, Tahirə gilindən qohum olmaq istəmirəm. Qənnat da səni çox istədiyindən üzdülüyünə vurdu. Gəldi, evləndi səndən. Amma nənə, həmin nənə daha Zahirə, özün bilərsən. Əlişran, həmin nənə. Eşitdin? Neyi? Eşitdin, nə dedi? Mən bunu özümdə qoyaram səncə. Səncə mən bunu özüm... Mən gedib indi bütün heyfimi qənnatdan çıxmasam, mənə də Zahirə deməsin. Bir şey deyil. Qızışma! O nənəyə ehsan düşmür. Hə, heç düşmür. Qızışma, deyən! Nəska bildiyini deyər, yalandan heç vaxt danışmaz. Bir də ki, su girdi qaba oldu içməli. Alıb, alıb səni qənnat, qutardı getdi söhbət. Bir də ki, sən nəyə qoyub nəyə danışırsan, hə? Sənin davan qənnadın nənəsi iləndi. Qutardı getdi də, sən ölmüş söhbəti niyə dirildirsən? Getməyim deyirsən? Evə! Birbaşa evə! Sən də düş qabağıma. Çau! Keç.
düşdü də. Aydı dadı, bilirsən hadisə necə oldu? Deməli, bilirəm, Nazlı, bilirəm. Bilirsən. Gördüm sən maşının ətər sərgi ilə həyatdan çıxarırsan. Hə. İndi hadisə də olanda olur. Ay, sağ ol. Amma çalış belə şeylər olanda mənə deyəsən, xəbərim olsun da. Hə. Qorxma. Qorxdum, qorxdum, dadı ona görə. Həşi, belə qurbandır sənə maşın. Ma. Əsas oldu, özünə bir şey olmasın. Elə mi? Əlim yükləri. Əlin, əlin, nə olub, əlin? Qoyuş. Səxavət. Səxiş. Hər şey yoluna qoydu bacı. Hə, Vidadə elə bildi ki, mən sürmüşəm. Hə, sən də ki, yavaş elə də. Hər şeyi belə edirsən. Özün ki, deyil deyə elə şapadan gedirsən. Bacı sənə qurban olsun. Yaxşı közünə heç nə olmayıb. Hə, qurban deyə maşınlar sənə. Qurbandı. Bacın ölməyib, dağ kimi bacın yanında dayanıb. Səxiş. Hə, yaxşı da, yaxşı. Yaxşı. İndi mənim belə qulaqlarım dikdi yanacaq. Gələnlər harada oturacaq? Mənim boynumda. Bağışlayın, nə olur. Babanın yasında. Sənin yatağa yox, sən yox uydun. Babanın yasında. Deyin o Kemal ustasının... Mizrabı. Yo, yo, yo. Şey, kökdən düşüb. Siz bunu elə sən gəliyib də deyərdiniz də. Kim elə sən qısa deyilər, yəni əsqə. Gördün? Dəli sən əsən. Xəyə, mamulə, balaşqım demək istəyir ki... Üzündə zəhrim artıqılır. Bilsin... Nəyə yığışmışıq bıraq? Çıldamada 100 dəfə demişəm ki, üstümə... Bilir... Canım sənə nə? Demək istəyirsən ki, mənə artist eləyirəm. Yaxşı da. Risk ayılır. Risk. Hə, nə deyirsən? Xırbiyyəm. Mən razıyam. Razıyam. Mən bilirdim ki... Mən üçün bilirdim. Belə. Haycan, haycan, haycan. Söv, söv, söv. Okey, okey, okey. Okey, okey, okey. Deyindir. Patron. Bizonun, Apro Hospital'ın, Happy Baby Mağazalar Şəbəkəsinin baş sponsorluğu, Möcüzə Yağları, Bizim Süfrənin, Patron Tumlarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başa çatdı. Qız Atası